Qazax 109 saylı dairə seçki komissiyasında növbədən kənar parlament seçkilərinə hazırlıq işləri davam etdirilir. 109 saylı dairə seçki komissiyasının sədri Xəyyəm Salihov bildirir ki, artıq bütün seçki məntəqələri lazımı avadanlıqlarla təchiz edilib. Məntəqələrdə vətəndaşların siyahıya alınması prosesi sürətlə davam edir. Məlumat üçün bildirim ki, 1 sentyabr 2024-cü il tarixə təyin edilmiş növbədən kənar parlament seçkiləri ilə əlaqədar olaraq 109 saylı seçki dairəsi və onun nəzdində olan seçki məntəqələrində də səs vermə prosesinə hazırlıq işləri görülür və hal-hazırda məntəqə seçki komissiyalarında seçki siyahlarının dəqiqləşməsi prosesi aparılır. Dairə seçki komissiyasında isə namizədlik irəli sürmüş şəxslərin həm siyasi partiyadan, həm öz təşəbbüsü ilə namizədliyini irəli sürmüş şəxslərin sənədlərinə seçki məcəlləsinin tələblərinə uyğun şəkildə baxılır. Məlumat üçün bildirim ki, hal-hazırda ayın 1-dən, yəni 1 iyul 2024-cü il tarixdən biz məntəqə seçki komissiyasında Milli Məclisə növbədən kənar seçkilərin keçirilməsindən əlaqədar fəaliyyətə başlamışıq. O dövrdən biz seçici siyahların dəqiqləşdirilməsi işinlə məşğuluyuq. Belə ki, hal-hazırda 18 yaşı tamam olan gənclərin qeydə alınması, dünyasını dəyişən vətəndaşların dəqiqləşdirilməsi, seçici siyahısında əvvəldən qeydiyyatda olan şəxslərin, eləcə də yeni qeydiyyata düşən şəxslərin dəqiqləşdirilməsi işlərlə məşğuluyuq. 18 yaşı çatmış gənclər siyahıya alınır və həmçinin dünyasını dəyişən insanlar seçici siyahısından çıxarılır. Həmçinin işi ilə bağlı rayonu tərk etmiş və ya daimi işlə əlaqədar olaraq rayona qeydiyyata düşən şəxslər ilə bağlı məlumatlar toplanılır. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Bugün İnformasiya proqramı üçün.